Şəhid Novruz İnqilab oğlu Məmmədov, Füzuli Cəbrayıl Hadrut istiqamətində döyüşən igidimiz düşmənlə mübarizədə böyük şücaət göstərib. Oktyabrın 24-də Cəbrayıldə ən uca zirvə olan şəhidlik zirvəsini ucalıb. Hər gün danışırdıq, hər gün zəngləşirdik. Heç vaxt demirdik ki, mən döyüşdəyəm, nəsə çətinliyimiz var, hər şey yaxşıdır. Özümüzdən müğayyət oldu, o bizim qeydimizə qalırdı. Füzuli, Cəbrayıl Hadrut döyüşlərində iştirak edib, səhər anası ilə danışmışdı. Gün ortaya oğlumun şəhid xəbəri gəldi. Cəbrayılda Manlılı kəndi şəhid olubdu. Yaşasın Azərbaycan, yaşasın bizim cənab Alibaş komandan. Novruz hər gün telefon vasitəsilə anası ilə danışıb və ondan narahat qalmamaqlarını deyib. Hər gün danışırdıq. Özü harda olduqlarını demirdilər. Axşam saat 10-a qalmışdım, mən Novruzdan danışdım. Mənə ürək dirək verirdi, ana sən narahat olma deyirdi, bizim yerimiz yaxşıdır. Deyirdim, ay oğul, sən elə danışırsan ki, elə bir müharibədə döyülsən. Dedi, van mama, valla yaxşıdır, buralar cənnətdir. Mənim özüm Qubadlı rayonunun anam. Mənə dedi ki, ana, tezdən gedirik Qubadlıya. Axşam danışanda dedi ki, mama, gedirik Qubadlıya, qaydanda sənə zəng eləyəcəm. Axşam yenə zəng elədim, dedi ki, mama, torpağızı almışıq, torpağızı. Sabah balam şəhid oldu. Şəhidlər ölmür, onlar daima bizim qəlbimizdə yaşayır. Novruzun bacısı Arzu deyir ki, o hər zaman gülər üz idi. Nişanlı olan igidimiz hətta bütün sirlərini bacısı ilə bölüşürdü. Təxminən bir 5 il bundan əvvəl qardaşım Moskvada ki, Böyük Vətən müharibəsinin 70 illik paradına gedəndə həqiqətən çox fəxr edirdim. İçim-içimə sığmırdı ki, yəni hər oğla qismət olmur. O boyda dövlət başçılarının qarşısından keçmək, amma mənim qardaşıma qismət olmuşdu. Nə deyim, nişanlısı da ki, həqiqətən çox istəyirdi. Yəni, dedim, hər oğula o cür istəmək qismət olmur. Bir dəfə gecə saat 2-də durquzdu ki, bacı, gəl bura sənə söz deyirəm, dedim, təzə uzanmışam yerimə, gəl, dedi, yox, bacı, deməklə olmur. Mənə çölə çıxartdı, həyətdə də qızıl güllər var idi. Dedi ki, bacı, bu qızıl güllərdən olar. Ürək düzəld, məlləmana göndərim də, nəsə keyfi yoxdur. Mən də həmin o qızıl güllərdən ürək şəklində düzəltdim, o da ləmana göndərdim. Biz yaşadığımız insanların içində də şəhidlər biz insanların üstünüdür, bir onu bilirəm. Və həqiqətən də qardaşımla fəxr edirəm ki, bu cür vətənpərvər oğul olubdur. Bütün Azərbaycan Novruzla fəxr edir, o bizim qürurumuzdur. Belə bir ata, belə bir ana, belə bir övlad getiriblər həyata. Valla onları Allah qorusun belə bir valideynləri ki, belə bir gözəl insan, gözəl bir oğlanı, övladı həyata getiriblər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Baş əyirəm onların qarşısında. Deyirdim, Novruzun istədiyi qızın qardaşından rəhmətə gedib deyənə, deyirdim, Novruz, sən ona həm gərək qardaş, həm ata, həm oğul, hər şey olasan. Deyirdi ki, xala, mən onun xətrinə heç vaxtı dəymərəm. Onun istədiyi qızı ona qızıl adam ləqəbi qoymuşdum. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanı cənnət olsun. Prezident İlham Əliyevin sərəncamı ilə Novruz İnqilab oğlu Məmmədov ölümündən sonra Vətən uğrunda medali ilə təltif olunub. Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.